Savaş Partiyası Surahan rayon təşkilatının fəalı Azad Həsənov ötən il oktyabrın 10-da xəstə olan atasını ziyarət etmək üçün Litvadan Azərbaycan gəlib. Oktyabrın 12-sində Xətai rayon məhkəməsinin qərarı ilə onun barəsində həbs qəti imkan tədbiri seçilmişdir. Bu gün apellyasiya məhkəməsində prokuror Azad Həsənova 1 il 6 ay cəza verilməsini istəyib. Məhkəmənin qərarı ilə Azad Həsənov məhkəmə zalından azadlığa buraxılıb. Sizlər keçirsiniz. Heç nə, hələ gözləyirəm, hər məhkəmə gözləyirəm ki, mən bəraət verəcək, mən çıxacağam. İndi bəraət verilməsə də hər şey əladır, yəni ən azı geri baxdığımı görəcəyəm. Bu da qardaşım. Hamısına belə qardaşıq. Yanımıza. Biri də evdə. Allah razı olsun. Azad, Həsən ol. Siz də bir işləyirsiniz. Bir həyəcan var, yəni etiraf edeyim, həyəcan var. Gözləyirdim. Hər an gözləyirim. Sözünə çıxır, hər məhkəmədə yəni gözləyirim ki, mən neysə olacaq. Yani. Osman bəy, yaxın gəl. Osman bəy, Osman bəy, sağ olsun Osman bəy. Təbrik edirik Osman bəy. Həqiqətən. Mən məhkəməyə verəcəm, bunlar Osman bəy də çox əziyyətli oldu. Hamının, bütün partiyanın, bütün müxalifətdən olan, mənimlə müxalifətdən olmayan fərqi yoxdur. Yani hamısına öz təşəkkürümü bildirirəm. Mən, necə deyərlər, qardaşlarım, partiyam, mən Köysan kəndim, mən boya başa çatdırır. Əsas anam rəhmətə gedib. Allah rəhmət eləsin. Anam, atam, olan hamısına böyük təşəkkür edirəm. Mən bu yaşa çatmışam, bu partiyaya da peşman olmamışam, vətənə gəlməyimə də bir an belə peşman olmamışam. Allah çox şükür ki, mən peşman eləməyib vətənə gəlməyimə. Sonra heç nə, hamınıza təşəkkür edirəm, çox sağ olun. Mübarizəmiz davam edir. Mübarizə də davam edir. Mən, necə deyərlər, Müsavat Partiyasındayım. Bilirəm ki, Azərbaycanın ən güclü təşkilatındayım. Necə, yəni sağ olsun, dostlarla mübarizədə varam, bir yerdəyəm, hamısına da. Necə ki, siz mənə kömək elədiniz, dəstək oldunuz, ən azı mənəvi dəstək oldunuz. Bu neçə 3-5 ayın içində məhkəmələr gəlib gedməklə. Mən də hamısına çalışacağım ki, yəni hamısını hədalətindən çıxamayacaq. Və inşallah yaxşı olacaq. Bu vətən bizimdir, bizim olacaq. Keşk olsun. İnşallah, necə deyərlər, yenə təşəkkür edirəm. Hamısına çox-çox təşəkkür edirəm. Arifəsiniz. Allah razı olsun. Azadlıq, azadlıq. Sağ olun. Azadlıq Azad Həsənovun haqqı idi. O, heç bir günahı olmadan həbs edilmişdi. O, bir ləyaqətli hərəkət etdiyinə görə həbs edilmişdi. Çünki o, bilirdi ki, Azərbaycanda həbs olunu dilər, ancaq ağır xəstə olan atasına baş çəkmək üçün Azərbaycana gəlmişdi və həbsə düşmüşdü. Azad bəy həbsdə olduğu dövrdə də özünü çox ləyaqətlə apardı. Azərbaycanın bütün ictimai təşkilatları, siyasi təşkilatları, Müsavat Partiyası üzvləri, Xalq Cəbhəsi üzvləri, keçmiş siyasi məhbuslar ilə Bayram bəyə mən burada görürəm. Yəni, bir çox adamlar, jurnalistlər, blogerlər Azad bəyə dəstək verdilər və nailə gəlir ki, Azad bəy bu dəstəyin nəticəsində azadlığa çıxmağa nail oldu. Əslində, Azad bəy haqqında çıxarılan hökum bəraət hökumu olmalı idi, çünki onun heç bir günahı yox idi. Ancaq hər halda indiki avtoritar rejim şəraitində belə aparılan mübarizə nəticəsində siyasi məhbusların sayı azalırsa, bunu biz müsbət hadisə kimi dəyərləndiririk və biz arzu edirik və mübarizəmizi davam etdirəcəyik, tələb edirik ki, təkcə Azad Həsənov azadlığa çıxmaqla kifayətlənməsinlər, yəni hər kəs azadlığa çıxmalıdır. Biz də həm Müsavat Partiyası, həm digər siyasi təşkilatlar, ictimai təşkilatlar, Azərbaycanın gələcəyini düşünən hər kəs bütün siyasi məhbusların azadlığa çıxması uğrunda mübarizəsini davam etdirməlidir. Bir daha dəstək verən hər kəsə təşəkkür edirəm. Fövqəladə Hallar Nazirliyi Sədərək Ticarət Mərkəzində baş verən yanğınla bağlı açıqlama yayıb. Açıqlamada deyilir ki, avqustun 4-də saat 16:29-da 112 qaynar telefon xəttinə Bakı şəhərinin Qaradağ rayonunda Sədərək Ticarət Mərkəzində yanğın baş verməsi barədə məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin 25 texnikası, 120 nəfərlik şəxsi heyətdən ibarət yanğın bölmələri hadisə yerinə cəlb olub. İkinci çağırışla hadisə yerinə yanğın söndürənlərlə bərabər Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin 43 nəfər şəxsi heyəti və 7 texnikası cəlb olunub. Yanğın nəticəsində ümumi sahəsi 1600 kvadrat metr olan müxtəlif təyinatlı sənaye malları anbarının
yanar konstruksiyaları və içərisindəki mallar 900 kvadrat metr sahədə yanıb. Yanğında ambarın qalan hissəsi və bitişik ambarlar mühafizə olunub. Yanğın yaxında mühafizə bölmələri tərəfindən saat 19:43 dəqiqələrində məhdudlaşdırılıb və saat 23:30-da söndürülüb. Yanğın zamanı 16 Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olmaqla 26 nəfər tüstüdən zəhərlənib. Onlardan 17 nəfər Respublika Toksikologiya Mərkəzinə aparılıb, tibbi yardım göstərildikdən sonra evə buraxılıb. 9 nəfərə yerində tibbi yardım göstərilib. Müşahidə olunan güclü küləklə bağlı avqustun 2-sində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti tərəfindən xəbərdarlıq edilmişdi. Bu proses gözlənilənildi. Bunu Milli Hidrometeorologiya Departamentinin direktoru Humayra Tağıyev deyib, o bildirib ki, bugündən başlayaraq avqustun 8-inə dək ölkə ərazisində, xüsusən də Bakı və Abşeron yarımadasında güclü şimal küləyi əsəcək. Küləyin maksimal sürəti bugünə təsadüf edəcək. Avqustun 5-ində Bakı və Abşeron yarımadasında şimal qərb küləyinin sürətinin 23-28, yarımadanın bəzi ərazilərində isə 30-35 metr saniyə dək şiddətlənəcəyi proqnozlaşdırılırdı. Bugün saat 11-ə olan məlumata görə hazırda küləyin maksimal sürəti Bakı və Abşeronda 26-28 metr saniyə təşkil edir. Açıq dənizdə dalğanın hündürlüyü 2,5 metrdir, lakin gün ərzində külək daha da güclənəcək və açıq dənizdə dalğanın hündürlüyü 6-8 metr arası qalxacaq. Ayın 6-sı və 7-sində küləyin maksimal sürəti aşağı düşəcək. Nazirlik rəsmisi küləkli hava şəraiti ilə bağlı əhaliyə müraciət edib. Humayra Tağıyeva insanlara tikinti aparılan yerlərdən bir qədər aralda durmağı, avtomobilləri ağacların altında saxlamamağı və çimərliyə getməməyi məsləhət görüb. Sabah avqust ayının 6-sında işğal edilən Azərbaycan torpaqlarında 7-ci ümumi erməni yay oyunları başlayacaq. Bu təxribatı Ermənistanın baş naziri Nikol Paşinyan özü hazırlayıb. Baş nazir ümid edir ki, Qarabağa xeyli sayda idmançı və yüksək çinli qonaqlar gələcək. Onlar isə büdcəsi tamamilə boş qalan Ermənistana bir miqdar pul verə bilərlər. Ancaq qonşu ölkələrdən gələn məlumatlara görə ermənilərin gözləntisi sual altına düşüb. İstanbuldan olan idmançılar qrupu bu oyunlarda iştirak etməyəcək, bu barədə xüsusi mətbuat konfransında bildiriblər. Əsas səbəb isə oyunların işğal altında olan Azərbaycan torpaqlarında keçirilməsidir. Jamanak qəzeti yazır ki, idman yarışlarında İran komandası da olmayacaq, səbəb eynidir, Qarabağ. İran hökuməti Azərbaycanla əlaqələrini qozmaq istəmir. Ehtimal ki, bu oyunlarda Gürcistan idmançıları da olmayacaq. Gürcü nəşirlər məlumatına görə Tiflis erməni əsilli idmançılarına bu oyunlarda iştirak qadağası qoyub. Onlar ancaq Ermənistan ərazisində keçiriləcək oyunlarda iştirak edəcəklər. Oyunlarda idmançıların imtinası reytingi azalan baş nazir Paşinyanın nüfuzuna daha da zərbə vurub. İran Prezidenti Həsən Ruhani və Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Azərbaycana səfər edəcəklər. Bu barədə Məhəmməd Cavad Zərif məlumat verib. Cavad Zərif bildirib ki, o İran Prezidenti ilə birgə qoşulmama hərəkatını üzv ölkələrinin dövlət və hökumət başçılarının 25-26 oktyabr tarixində Bakıda keçiriləcək 18-ci zirvə görüşündə iştirak üçün Azərbaycana gələcək. İran Azərbaycanla çox yüksək səviyyədə əlaqələrə sahibdir. Ölkəmiz qoşulmama hərəkatını üzv ölkələrin dövlət və hökumət başçılarının 25-26 oktyabr tarixində Bakıda keçiriləcək 18-ci zirvə görüşündə İran ən yüksək səviyyədə iştirak edəcək deyə Zərif bildirib.